Salam dəyərli futbol sevərlər, ekrana yaxın oturun. Azərbaycan və dünya futbolunda baş verən ən son və ən maraqlı xəbərləri bizdən izləyəcəksiniz. Azərbaycan ən aktiv idman kanalı İqman kanalına. Kanala abunə olun, bildirişləri açıq tutun ki, gündəlik ən maraqlı xəbərlərdən xəbərdar olasınız. Nəzərə alsaq ki, qarşıdan Avrokubok oyunları gəlir və Azərbaycanı bu Avrokubok oyunlarında 4 komanda təmsil edəcək. Futbol həyəcanı yüksək olacaq, dəyərli dostlar. Abunə olub bildirişləri açıq tutmağı və dəyərli izləyicilərim, hər birinizdən videonu like etməyi xahiş edirəm. Çünki sizlərin dəstəyinizə daim ehtiyacımız var. Bugün xəbərlərdə nələr var? Çempionlar Liqasının yarım final oyunlarının ilk qarşılaşmaları başa çatdı. Bundan əlavə bugün Avroliqa və Konferans Liqasının maçları var. Bu barədə sizlərə məlumat verəcəyik. Eyni zamanda Qarabağdan ayrılacaq 9 ayrılmaq üzrə olan 9 futbolçunun adını sizlərə təqdim edəcəyik və bir sıra digər xəbərlərimiz var. Təbii ki, Azərbaycan və dünya futbolunda baş vermiş maraqlı hadisələr sizlərin dərhal nəzərinizə çatdıracağıq. Sona qədər izləyin. Dəyərli dostlar, bugün Avrokubok oyunları var. Juventus Sevilla, Roma, Bayer Leverkusen'ə qarşı oynayacaq. Bugün Avropa Liqasında yarım final mərhələsinə start veriləcək. İlk oyunların ikisində eyni gün, ikisi də eyni gündə keçiriləcək. İtaliyada Juventus və İspaniyanın Sevilla komandaları qarşı-qarşıya gələcəklər. Roma isə Almaniyanın Bayer Leverkusen komandasını qəbul edəcək. Hər iki maç Bakı vaxtı ilə saat 23:00-da start götürəcək. Qeyd edək ki, bu komandalar arasında cavab oyunları mayın 18-də baş tutacaq eyni vaxtda. Bakı vaxtı ilə saat 23:00-da, dəyərli dostlar. Onu da qeyd etmək lazımdır ki, bugün Konferans Liqasında da iki qarşılaşma var və bu iki qarşılaşmada Fiorentina Basel-ə qarşı mübarizə aparacaq öz meydanda. West Ham isə Azakmarla qarşı-qarşıya gələcək. Bu görüşlərin nəticələrini də kanalımızdan izləyə bilərsiniz. Real Madridin çox maraqlı bir proyekti var. Bu barədə məlumat verim sizə, dəyərli dostlar. Realın Los Galacticos layihəsi. Real gələn mövsüm üçün hücum xəttini ulduz futbolçularla gücləndirmək istəyir. Realın yeni transfer layihəsi Los Galacticos adlanır. Klubun əsas istəyi Jude Bellingham, Borussia Dortmundun futbolçusu və Kylian Mbappé, PSG-nin futbolçusunu sıralarına qatmaqdır. Bellingham artıq Borussia-nın yeni müqavilə təklifini rədd edib. İngiltərədə hücuma meyilli yarım müdafiəçinin Real-la razılaşdığı tərəflərin müqavilə imzalayacağı iddia olunur. Ötən mövsüm Kral klubunun təklifini rədd edən Mbappé PSG ilə yeni sözləşmə imzalamışdı. Onun müqaviləsi müddəti 2025-ci ilin yayına qədərdir. Lakin Mbappé'nin Paris təmsilçisindəki gələcəyi qeyri-müəyyəndir. Hücumçunun Real'a keçəcəyi və gələn mövsüm bu komanda oynayacağı bildirilir. Qeyd edək ki, Bellingham 2020-ci ildən Borussia Dortmundun formasını geyinir. Mbappé isə 2017-ci ildən PSG-də top qovur. Dəyərli dostlar, Azərbaycan komandalarına da diqqət yetirək. Hal-hazırda Azərbaycan Premier Liqasında vahid lider Qarabağ komandası çempionluğun bir addımındadır. Bu həftə Qarabağ komandası qalib gələrsə çempionluğunu qeyd edəcək. Amma gözlənilən odur ki, səfərdə çempionluğunu qeyd etməyə tələsməyəcək Qarabağ komandası. Ola bilsin ki, qələbəni məhz evə saxlasın və burada qeyd etməliyim ki, bu həftə Sabahil komandasının qonağı olacaq Qarabağ komandası Asko Arena'da. Ola bilsin ki, Sabahilə də xal verilsin. Sabahilə xal lazımdır. Yəni, dırnaq arası xal verilsin. Dəyərli dostlar, bu həftə Qəbələ komandası da artıq 4-cü yeri təmin edə bilər. Bunun üçün isə Zirə komandasının Kəpəzə məğlub olması, Qəbələnin isə Toronto üzərində qələbə qazanması yetərlidir. Və bu nəticələr qeydə alınarsa, Qəbələ komandası çempionatın sonuna 2 tur qalmış 4-cü pillənin sahibi olduğunu elan etmiş ola bilər, dəyərli dostlar. Və bu o deməkdir ki, Avrokuboklarda bizi Qəbələ komandası təmsil edə bilər. Görək bu həftə nələr baş verir. Digər maçlar barəsində bu həftə məlumat verin. Zirə-Kəpəz qarşılaşması başlayacaq.
Qəbələ Turantolu, Səbail Qarabağ, Nefti Şamaxı, Sumqayıt, Sabah qarşılaşmaları başlayacaq. Qeyd edim ki, hal-hazırda outsider Şamaxı komandası bu turda da Nefti səfərinə yola düşəcək və keçən tur məğlub olmuş Nefti komandası, yəni ki, Şamaxı komandası üzərində xal qazanıb ən azı auditoriyanın Nefti azərkeşlərinin könlünü almağa çalışacaq. Bilirsiniz, keçən həftə 4-0 hesabı ilə Nefti komandası Turantoluza məğlub olmuş. Ondan öncəki oyunda Qarabağa 4-2 hesabı ilə ümumiyyətlə Kubokun finalına yüksəldikdən sonra Nefti komandasının oyunları o qədər də ürək açan deyil. Dəyərli dostlar, Belarus çempionatında maraqlı bir fakt qeydə alınıb. Şaxtyar Saligaris və Energetik Begu komandaları danışılmış oyunlara görə Belarus çempionatının qızıl və gümüş medallarından məhrum edilib. Yerli Federasiya 2 klubu danışılmış oyunlarda iştirakı görə cəzalandırıb. Beləliklə, Batı çempionatının qalibi olub, Minsk Dinamosu 2-ci, İstotse 3-cü yer tutub. Bundan əlavə, Belşina klubu da eyni səbəbdən sanksiyaya məruz qalıb, hər 3 klub cərimə ilə də üzləşib. Qeyd edək ki, komandalar 3 iş günü ərzində qərarla bağlı apellyasiya şikayəti verə bilərlər. Dəyərli dostlar, indi isə gələk Qarabağdan ayrılmaq üzrə olan 9 futbolçunun adlarına. Bildiyiniz kimi, artıq mətbuata da bu barədə məlumatlar sızıb. Qarabağ komandası Filip Ozovic ilə müqavilə müddətini artırmaqda maraqlı deyil. 32 yaşlı Filip Ozovic ilə artıq Leandro Andrade'nin Andrade ilə mübarizədə uduzluğunu yəqin ki, hiss edir. Çünki Qurban Qurbanov son oyunlarda, ümumiyyətlə, son yarım ildə daha çox Leandro Andrade'yə şans verir. Və Filip Ozovic təbii ki, cədələrdən də əziyyət çəkirdi bu ərəfədə və artıq, deyəsən, o da daha çox oynaya biləcəyi bir klub axtarır. Və verilən məlumatlara görə Sabah komandası Filip Ozovic'in xidmətində maraqlıdır. Ola bilsin ki, Filip Ozovic Sabah komandasına keçid etsin. Bu bir. İkinci bir futbolçu Maksim Medvedevdir. Artıq Maksim Medvedevin de 33 yaşı var. Sağ cinah müdafiəçisidir. Bilirsiniz, sürətli hücumlara qoşulmalıdır sağ cinah müdafiəçisi. Onun o zonada çatdırmadığına görə daha çox mərkəz müdafiəçisi kimi çıxış etməyə başladı Maksim Medvedev, amma eyni zamanda boyu da bir o qədər yüksək deyil, 1.77 boyu var Maksim Medvedevin. Mərkəzdə də o qədər də effektli deyil, xüsusilə zədələrdən də əziyyət çəkdi son ildə. Və Maksim Medvedevin də komandadan ayrılmaq ehtimalları var, amma futbolçu olaraq ayrılmaq ehtimalları var. Ola bilsin ki, başqa bir işlərdə çalışa bilər Qarabağ komandasında məşqçi yardımçı kimi və yaxud hər hansı başqa bir vəzifələrdə. Görəcəyik qarşıdakı günlərdə nələr baş verir. Richard Almeida, 34 yaşlı bu futbolçu düzdür, son mövsüm özünü çox yaxşı tərəfdən göstərir. Amma hələ ki, Qarabağ komandası Richard Almeida ilə də müqavilə müddətini uzatmır. Qeyd etməliyəm ki, iyun ayının 30-unda adını çəkəcəyim bu futbolçularla müqavilə müddəti bitir Qarabağ komandasının. Müqavilə müddətini artırıb-artırmayacağını qarşıdakı günlərdə aydınlıq gələcək. Qara Qarayev, vitse kapitan da 30 yaşlı bu futbolçu ilə də hələ ki müqavilə müddəti uzadılmayıb. Ola bilsin ki, qarşıdakı günlərdə müqavilə müddəti uzadılsın, amma ki, hələ ki Qara Qarayevin müqavilə müddətinin bitməsinə təqribən bir ay müddət qalıb, amma bir aydan biraz çox, bir ay yarım. Amma hələ ki müqavilə ilə bağlı yeni xəbərlər ala bilmirik, dəyərli dostlar. Bədavi Hüseynov, 31 yaşlı mərkəz müdafiəçi Bədavi Hüseynov, ümumiyyətlə son mövsüm milli komandada, daha doğrusu İrlandiya ilə oyununda 2 il öncə zədələnəndən sonra əsas heyətdə o qədər də yer tapa bilmir Bədavi Hüseynov və onunla da Qarabağ komandasının yollarının ayrılması ehtimalı yüksəkdir. Amma iyun 30-una qədər hələ ki Qarabağın futbolçusudur, görək müqavilə müddəti artacaq. Ramil Şeydayev də Qarabağdan ayrılmaq ehtimalı yüksəkdir. Verilən məlumatlarda onunla Nefti komandasının, hətta Sabah komandasından maraqlandığı deyilirdi. Rusiya klublarının da
Damil Şeydayevin xidmətinə maraqlı olduğu deyilir. İyun ayının 30-da Ramil Şeydayev ilə müqavilə müddəti bitir. Hələ ki, Qarabağ komandası bu futbolcu ilə də müqavilə müddətini artırmayıb. Və digər bir futbolcu Abbas Hüseynovdur, dəyərli dostlar. Sağ cinah müdafiəçisi zədəli də hal-hazırda, bilirsiniz, ağır zədələnmişdi. İyun 30-da Qarabağla müqavilə müddəti bitir. Yeni müqavilənin bağlanmayacağı sual altındadır. Çünki Qarabağ o qədər də faydalan bilmir son bir ildə Abbas Hüseynovdan. Rahil Məmmədov 2018-ci ildən Qarabağın şərəfini qoruyur. Artıq müqavilə müddəti bitmək üzrədir. Qarabağla yeni müqavilə bağlayıb bağlamayacağı yenə də sual altındadır, dəyərli dostlar. Artıq müqavilələrin bitməyinə çox az qalıb, amma bu barədə hələ ki, xəbərlər yoxdur. Və digər Qarabağdan ayrıla biləcək futbolcu Qaspar Panaderodur. Əslində, varlığı ilə yoxluğu bilinməyən, illərdir boş yerə Qarabağdan maaş alan Qaspar Panadero. Qeyd etməliyəm ki, 2024-cü ilin iyun ayına qədər, yəni hələ ki, bir ildən çox müqavilə müddəti var. Amma Qarabağ komandası bu futbolcunun xidmətində maraqlı deyil və ona hər dəfə klub tapmağı tövsiyə edir, amma o görünür Qarabağın quru maaşını yeməkdən daha çox zövq alır və başqa komanda tapmır özünə. Qarabağda nə ikinci heyətə yararlıdır, nə əsas heyətə yararlıdır, nə Qarabağ 2-də, nə yardımcı futbolcularda heç yerdə ümumiyyətlə Qaspar Panaderov Qarabağın köməyinə çatmır, amma bununla belə hələ də Qarabağdır. Görək, Qarabağ onun nə vaxt yola salacaq. Digər futbolçular haqqında da fikirlərinizi yazın. Hansı futbolçuların getməyini istəməzdiniz? Filip Ozovic, Maksim Medvedev, Richard Almeida, Qara Qarayev, Bədavi Hüseynov, Ramin Şeydayev, Abbas Hüseynov, Rahil Məmmədov və Qaspar Panaderov. Belə, dəyərli dostlar, bugün olan xəbərlərimiz bu qədər. Bir qədər sonra daha maraqlı xəbərlərlə sizin qarşınızda olmağa çalışacağıq. Ümid edirəm ki, videonu bəyənib bizə dəstəyinizi bildirəcəksiniz və şərhlər bölümündə mütləq fikirlərinizi yazın, dəyərli dostlar. Bu arada Real Madrid'in logosu ekranda qalmış, üzr diləyirəm. Hər halda, uğurlar diləyirəm sizlərə və komandalarımıza. Növbəti verilişdə görüşmək ümidi ilə. Hələlik.